Keçmiş Daxili İşlər Naziri, indi Prezident Köməkçisi Ramil Usubov, Daxili İşlər Naziri olarkən qonşularında yaşayan qadın onun evində təmizləyici işləyirdi. Həmin qadının oğlu isə Vitse Prezidentin mühafizəsində mühafizəçi işləyirdi. Ətrafında kimin polislə problemi var idisə, pullu iş həll eləmək istəyirdisə, hamı qadının blokuna gəlirdi, xahiş edirdi ki, oğluna denən, ya Ramil Usubovun təmizləyicisisən, bu problemi həll eləsin. Ramil Usubovun qapısında xidmətçi işləyən bu xanımın oğlu Ramil Usubovun Lyubimçiki idi. Yəni Ramil Usubov bilirsiniz də petoxdur. Bu gün də petoxdur. Ramil Usubovun arxasına keçən ənzəli oynayan idi həmin oğlan, qadının oğlu. Ona görə vitse prezidentin mühafizəsində işləyirdi. Deməli, kimin polislə problemi olsa o qadının yanına gəlirdi, qapısının ağzına gəlirdi, blokun ağzına, oğluna denən, ya özün bu problemi həll elə, pulu nədir, nədir, o yekə işlər, də Daxili İşlər Naziri ilə bağlı böyük işlər, xırda para işlər yox. Deməli, həmən xanımı mən çox yaxından tanıyıram, mənim padruqamdır. Həmən xanımın oğlu narkotikin təsiri altında çox zaman Ramil Usubovla əlaqəyə girirdi, eyni cinsli adamla. Elə yüksək dozalıda narkotik qəbul edirdi. Ramil Usubovla birbaşa yeyib içir, dincəldirdi. Mühafizəçi zamanında hələ Ramil Usubovun köməyinlə boks üzrə keçirilən idmanda heç qalib olmaya qalibi kimi sənət də almışdı. Nəysə, bu adamın adı Tamerlan Ələsgərov idi. Tamerlan Ələsgərov günlərin bir günündə Ramil Usubovdan necə əlaqəyə girdiyini, gecələr necə əlaqəyə girdiyini, saunalarda necə əlaqəyə girdiyini bir neçə yoldaşına danışırdı. Narkotikin təsiri altında, içkinin təsiri altında. Daha sonra Ramil Usubov danışır deyə olanları Tamerlan Ələsgərovu öldürübdü, öldürtdürübdü.